Azərbaycanda ən çox bu deputat səs topladı. Xəbər verdiyimiz kimi, Mərkəzi Seçki Komissiyası fevralın 9-unda keçirilmiş Milli Məclisə seçkilərin ilkin nəticələrini açıqlayıb. Unikal Orqan əldə etdiyi məlumata görə, Milli Məclisə seçkilərdə lider namizədlər arasında ən çox səs faizi Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri Vasif Talıbova aiddir. Belə ki, bir saylı şərur sədərək seçki dairəsində Yeni Azərbaycan Partiyasından deputatlığa namizəd Talıbov Vasif Yusifoğlu parlament seçkilərində 94,6% səs toplayıb. Razi Nurullayev lider namizəd oldu. 79 saylı İmişli seçki dairəsinin lider namizədi dəyişib. Unikalov xəbər verir ki, 43 seçki məntəqəsi üzrə yekun nəticələrə əsasən Nurullayev Razi Qulaməli oğlu səslərin 20,9%-ni toplayaraq bu dairə üzrə qalib olub. Xatırladaq ki, daha əvvəl seçki məntəqələrinin bir hissəsinin nəticələrinə əsasən bu dairənin qalibi Fərzəliyev Murad Qosoğlu elan edilmişdi. Yeni Milli Məclisdə yaşı 70-dən yuxarı olan deputatların siyahısı. 9 fevralda keçirilmiş Milli Məclisə növbədən kənar seçkilərin 119 dairədə keçirilən səs verməsinin nəticələrinə dair protokollar məlum olub. Hazırki rəqəmlərə əsasən 119 seçki dairəsində lider namizədlər müəyyənləşib və onların Milli Məclisin yeni tərkibində yer alacağı demək olar ki, böyük ölçüdə müəyyənləşib. Mərkəzi Seçki Komissiyasının son elan etdiyi nəticələrə əsas götürərək yeni parlamentdə təmsil olunan yaşı 70-dən yuxarı millət vəkillərinin siyahısını təqdim edir. Fəttah Heydərov, Ziyad Səmədzadə, Hüseynbala Mirələmov, Eldar İbrahimov, Zabelin Mixail, Sabir Rüstəmxanlı, Madər Musayev, Vahid Əhmədov, Fəzail Ağamalı, Əhliman Əmiraslanov, Hadır Əcəbli, İsa Həbibbəyli, Tahir Rızayev və Elman Məmmədov. İcra başçısı millət vəkili seçildi. Xəbər verdiyimiz kimi, Mərkəzi Seçki Komissiyası fevralın 9-unda keçirilmiş Milli Məclisə seçkilərin ilkin nəticələrini açıqlayıb. Unikal Orq xəbər verir ki, 123 saylı seçki dairəsindən Kəlbəcər rayon icra hakimiyyətinin başçısı Aqil Məmmədov liderdir. Qeyd edək ki, Aqil Məmmədov 4 mart 2013-cü il tarixindən etibarən Kəlbəcər rayon icra hakimiyyətinin başçısı vəzifəsində işləyir. Kamil Qarabağ qazisinin cənazəsinin görüntülərini yaydı. Aprel döyüşlərində başından ağır qəlpə yaraları almış Qarabağ qazisi Qoşqar Hacıyevin cənazəsinin görüntüləri yayılıb. Görüntülər sosial şəbəkədə paylaşılıb. Unikalov xəbər verir ki, qazinin qohumların yaydığı məlumata əsasən o, dünən axşam saatlarında dünyasını dəyişib. Bildirilib ki, axşam vəziyyəti dəyişən qazi həkim müdaxilələrinə baxmayaraq həyatını itirib. Allah rəhmət eləsin.